Oktay Əliyevin ölümündən sonra həyat yoldaşı, əməkdar artist Dilara Əliyevanın onun haqqında dediyi fikirlər yenidən gündəmə gəlib. Sənətçi bir neçə ay öncə Salam Azərbaycan verilişində həyatını Oktaysız təsəvvür etmədiyini söyləmişdi. Nə qədər güclü, özünə əmin görünsəm də, həyatımı Oktay olmadan təsəvvür etmirəm. Bütün gücümün arxasında Oktay dayanır. Qeyd edək ki, Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri, rejissoru Oktay Əliyev yol nəqliyyat hadisəsi nəticəsində dünyasını dəyişib. Mərhumun həyat yoldaşı Dilarə xanım ilkin ifadəsində bildirib ki, avtomobillə Bakı-Sumqayıt yolunun Vaz dairəsi ilə Saray qəsəbəsi arasındakı hissəsində hərəkətdə olarkən Oktay Əliyev sükan arxasında özünü pis hiss edib. Onun səhhətində qəfil problem yaranıb və avtomobilin idarə etməsini itirib. Nəticədə nəqliyyat vasitəsi maniyaya çırpılaraq yolun kənarına aşıb. Oktay Əliyevin hadisə yerində öldüyü məlum olub. Faktla bağlı araşdırma aparılır.